Salam dostlar, xoş gördük sizləri. Yəni bu saytı paylaşıram. Buradan bildiyiniz kimi bir dəfə çıxarış eləmişəm 10 manat. Yenə də 8 manat 10 qəpiyim var. Deməli, bu necədir? Burada sorğular verir sizə. Onu tamamlamalısınız. Ondan əlavə mən fikir verirəm. Baxın, deməli məndə qeydiyyat elədiyimdə dost gətirdiyim insanlar var. Bax, indi bu kimdirsə keçdi, keçib qeydiyyat tamamlayıb 2 manatını alıb. Bax, bu hərəkət gözlənilir. Yəni bilirsiniz nədir? Hərəkət gözlənmək. Yəni tamamlayın onu. Nəyi tamamlamaq lazımdır? Məsəl üçün qeydiyyatı vurdunuz, ora gəlir ki, sorğular, nə bilim, məsələn, tutaq ailədə neçə nəfərsiz, işləyirsən, harda işləyirsən və yaxud da ora bura profil doldurmaq da sizin bir 5-6 dəqiqə vaxtınızı aparacaq. Onları tamamlamaq lazımdır axıra kimi. Onları mütləq tamamlayın ki, sizin 2 manat bonusunuzu versin. Sonra əlavə olaraq sorğular gəlir bura. Bax, indi mənim hal-hazırda sorğu yoxdur. İndi vururam sorğulara, sorğu yoxdur. Sorğular gəlir. Ora girirsiniz, sorğulara iştirak edirsiniz. Bir 5 dəqiqə vaxtınız gedir, 3 dəqiqə vaxtınız gedir. 1 manat, nə bilim 30 qəpik, 20 qəpik, elə vaxtda 2 manat pul gəlir. Yığırsınız, sonra çəkirsiniz. 10 manat oldu, çəkirsiniz. İndi mən sizə göstərirəm balansımı. Deməli, hələ ki bunu kontur kimi çəkmək olur. Məsəl üçün, Azərsil nömrəvə kontur kimi çəkdin, Nara kontur kimi çəkdin, Bakzerə kontur kimi çəkdin. Çək, istifadə elə də, yəni belə olmasın, yatırımsız gəlirdi, gəlir sənə. Balans yerinə girirəm. Baxın, mən sizə çıxarışımı göstərəcəm. Vəsaitlərin çıxarılması. Baxın, axırıncı dəfə 10 manat. Məbləğ çıxarış eləmişəm. Elə öz nömrəmə çıxarış eləmişəm. Operatorda, yəni belə Azərsil nömrəmə çıxarış eləmişəm. Gəlib oturub, harca bir 14 iş gün ərzində oturur. Elə vaxt olur ki, bir günə otura bilər, 2 günə də otura bilər, 7 günə də otura bilər, 1 saata da otura bilər. Rahatdır, çox rahatdır. Həqiqətən çıxarış da əladır, rahatdır, çox yaxşı dost dəvət edib qazana bilərsiniz. Ondan sonra nə bilim sorğularda iştirak edib qazanırsınız. Baxın, bu sorğulara iştirak eləmək göstərilir hamısı. Burada da sorğuların iştirakı hamısı göstərilir. İndi məndə hal-hazırda sorğu yoxdur. Qeydiyyatdan yenə deyirəm, qeydiyyatdan keçdiksə mütləq profili doldurun. Profil doldurmaq şərtdir ki, siz qazanc əldə edə bilərsiniz. Çoxunuz keçirsiniz qeydiyyatdan, axıra kimi getmirsiniz. Yəni profil doldurmaq mütləqdir. Yəni onu doldurun ki, ondan sonra gələcəkdə sizə sorğular gələcək. Onlardan yavaş-yavaş girin, istifadə eləyin, pulunuzu götürün. Yəni kontur kimi götürürsünüz, lap yaxşı qalır, kontur kimi istifadə eləyirsiniz. Və yaxud da ki, kiməsə dostu tanışa kontur lazımdır. Deyirsiniz, məsələn, 10 manat ver mənə, mən sənə kontur göndərirəm. Bir günə, bir həftəyə nə vaxt oturacaqdır ora. Yəni bu sənə gələcək bu kontur. Göndərirsiniz, gedir. Yəni deyil də eləyə bilərsiniz. Bu yatırımsız gəlirdi. Qeydiyyat linkində paylaşıram açıqlama bölümündə, rəy bölümündə rahat girib istifadə eləyin. Çox yaxşıdır. Həqiqətən də mən özüm yəni istifadə eləmişəm, pulunu da çıxarışını görmüşəm. Buna görə də sizlə də paylaşıram ki, rahat girib istifadə eləyəsiniz. Kompüterdə, telefonda rahat istifadə eləmək olur. Reyting var burada. İndi burada mən 100-cü reytingdəyəm hal-hazırda. Burada suallardır, nə bilim, dost dəvəti nədir, hamısı var. Dost dəvət elədiniz, eləmədiniz, fərqi yoxdur. Pul çıxarışınızı eləyə bilirsiniz. Dost dəvətiniz yaxşıdır ki, sizə gəlir gətirir. Bax, girirsiniz, linki belə kopyalayırsınız. Əgər ki, hansı dostunuz bilməsə, bu videonu göndərin ola, yəni öyrənsin ola, bilsin ki, necə eləmək lazımdır. Çox rahatdır, sadədir. Sonra Telegramda bildirişləri aktiv eləyirsiniz. Nəsə sorğu oldu, sizə bildiriş də gəlir. Düz mənim Telegram yoxdur hal-hazırda, silmişəm. İstifadə eləyirsiniz, gedir. Başqa əlavə suallar yaza bilər. Nə bilim, TikTok jetonlar haqqında, digər pul qazanmalar haqqında nə istəsəniz yaza bilərsiniz. Yatırımlı, yatırımsız hamısı məndə mövcuddur. Başqa sözü, sualı olan olsa yaza bilər mənə, kömək eləməyə hazıram. Yəni çəkinmədən yazın. Yorum hissəsində yaza bilərsiniz. Yaxud da ki, WhatsApp-da yaza bilərsiniz. Nömrəm var. WhatsApp nömrəm də var. Orada da yaza bilərsiniz. Başqa nə sözünüz, sualınız olsa yazın, sizə kömək eləməyə hazıram. Girin, istifadə edin. Çox gözəl saytdır, etibarlıdır, yatırımsız qazanc verir sizə.